Bak burada ya. O görürsen ben de virtual piyano var. Virtual piyanoda bazen eserler var. Hatta böyle şeyler. Ama bu cür improvizeler edirəm hətta arada. Bekarçılıq olanda. İndi bekar deyirəm, efirdəyəm. Çünki hər hənin bir sevimli məşğuliyyəti vardır. Görürsən, adətən mən burada duranda müşə belə durur. Bu elə belə dəndir. Həmişə sən soruşursan, niyə belə durmuram? Niyə durum? Çünki bu hamısı fortepianoda arada ifa eləməyimin alüdəçiliyindəndir, vərdişdəndir ki, xoşlayıram belə. Bütün klavişlərə ələ ola biləm. Bu mənim virtual təsəvvürümdür hal-hazırda durduğum yerdə. Dostlar, fortepiano haqqında olan maraqlı sürətimiz olacaq bu sürətdə. Məncə, bu musiqi alətinin gözəlliyi və onun insana verəcəyi müsbət emosiyalardan bəhs olunacaq. Hər bir Azərbaycan, belə deyək, Bakıda 50-60-cı illərdən, xüsusən də 2-ci dünya müharibəsindən sonra trofey alətləri olurdu. Bu müharibədən gəlmiş, bilirsən də, Alman alətləri fortepiano çox keyfiyyətli olur. Onların səslənməsi gözəldir və bu ənənənin bu gündə davam etdirilməsi məncə çox gözəl müsbət hal ola bilər. Fortepiano ifa edin, musiqiyə yaxın olun. Musiqi insanın ruhunu qidalandırır, onu həm pozitivə, həm də negativə kökləyə bilir. Hər not həyatımızı fərqli bir axına istiqamətləndirir. Hansısa alətdə ifa olunan musiqi ruhumuza, beynimizə yol tapır. Yalnız ağ və qara dillərin bir-biri ilə səsləşən növbələşməsindən doğan sehirli dünyadır musiqi. Burada piyanonun özəl yeri var. Ta qədim Yunanistandan bu alət manaxort adlanırdı. Yəni ki, manaxort qara qutu idi o vaxtı. Bu qara qutuya da uzun sim birləşdirilmişdi və bu sim vasitəsilə musiqini almaq mümkün olurdu. İtalyan dilindən tərcümədə sakit mənasını verən piyanonu digər musiqi alətlərindən fərqləndirən əsas əlamət onun həm simli, həm çəkicli, həm də klavişli olmasıdır. Bəzən yalnızlığımızı, sevincimizi, sevgimizi ifadə edə biləcəyimiz piyano oyatdığı duyğular qədər quruluşu, xarici görünüşü ilə də digər musiqi alətlərindən fərqlənir. Onun dilləndirdiyi ecazkar notlar qəlbləri fəth edir. Virtuoz ifaçıya çevrilmək üçün böyük zəhmət, xeyli vaxt tələb olunur. Piyanonu anlamağa, hiss etməyə, duymağa, öyrənməyə bəzən bir ömür lazım gəlir. Hər bir insan fərdi olduğu kimi mənimsəmə prosesi də fərdidir. Onu heç kim deyə bilməz ki, kimsə bunu bir aya öyrənə bilər, kimsə bunu 5 ay öyrənə bilər, kimsə 5 ilə, 10 ilə öyrənə bilər. Yəni ki, bu çox uzun və maraqlı prosesdir. Sevgi tərcümanı olan bu simli alət bizi öz dünyasına qərq edir. Ətrafımızda baş verənləri unudaraq sadəcə o notların sehirli dünyasına düşürük. Fatma Abdullah, Cavid Əliyev, Səhnə Şəfiyeva, Səhər.